Sumqayıt şəhərinin Hacizeyn Alabdin qəsəbəsində yerləşən Azərsun Sənaye Parkının ərazisində yanğın baş verib və biz hal-hazırda yenidən canlı bağlantı yaradırıq. Əməkdaşımız Niftulla Məmmədli bağlantıdadır. Buyurun. Bəli, Sumqayıt şəhəri Hacizeyn Alabdin Tayyib qəsəbəsində baş verən yanğın hələ də davam edir. Onu qeyd edə bilərik ki, hətta yanğının miqyası və əhatə dairəsi də olduqca genişlənib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları isə hazırda hələ də ərazidə yanğınla mübarizə tədbirlərini davam etdirirlər. Ümumilikdə isə ötən buraxılışlarımızda da dediyimiz kimi yanğın 17 radələrində başlayıb və yanğını burada ilk görən sakinlər də olub və onlardan bəziləri də hazırda ərazidədir. Mən istəyərdim ki, həmin sakinlərdən biri ilə həm söhbət olaq, ümumiyyətlə yanğınla bağlı məlumat əldə etməyə çalışaq. Hər vaxtınız xeyir olsun, özünüzü təqdim edin. Axşamınız xeyir olsun. Bəxtiyar Bəhruz Xurşudoğlu, Sumqayıt sakini. Xəzri ilə 2-də yaşayıram qalır. Saat 6 idarələri, hazırsa 6-7 işləmiş idarələri, mən evə yaxınlaşırdım, ucu işdən gəlirdim. Böyük bir yanğın hadisəsi gördük. Yaxınlaşdıq bütün kəndli cəmatı, bütün yaxında olan yaşayanlar, hamısı yaxınlaşıb, güclü yanğında. Və burada fövqəladə hallar bütün, hamısı tökülüklər, hamısı buradadırlar. Bəzilərini gördük ki, burada xəsarət alanları oldu, çox gözəl işləyirlər, amma yenə də milləti kənarlaşdırırlar ki, partlayış hər an ola bilər. Ona görə də hamımız da dayanıb baxırıq, çox güclü yanır. Çox sağ olun, təşəkkür edirik məlumat verdiyiniz üçün. Bəli, elə sakinin də qeyd etdiyi kimi hazırda ərazidən bizi də uzaqlaşdırdı. Ümumiyyətlə, sivil əhalinin hamısını ərazidən uzaqlaşdırdı. Çünki içəridə hər an partlayış baş verə bilər ilki məlumatlara görə. Ümumilikdə isə həsarət alan və ya həlak olanlarla bağlı heç bir açıqlama verilməyib. Sadəcə olaraq ilki məlumatlar əsasında onu qeyd edə bilərik ki, içəridə bir nəfərin həsarət aldığı bilinir. Həmin vətəndaşın da nə dərəcədə həsarət aldığı, ümumiyyətlə, İçəridə hansı tədbirlə getdiyi ilə bağlı çalışacaq ki, növbəti buraxılışımızda daha ətraflı məlumat çatdıraq və Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarıyla da elə danışıqlarımız davam edir, ətraflı məlumat əldə etməyə çalışırıq. Bizim isə bu sahədə çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Belə, təşəkkür edirik Niftulla. Hörmətli tamaşaçılar, biz Sumqayıtda baş verən yanğınla bağlı birbaşa canlı bağlantını sizə təqdim etdik.